Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Əməkdar artist Kübra Əliyevanın səhhətində problem yaranıb. Biqaz xəbər verir ki, bu səbəblə də aktrisa paytaxtdakı klinikalardan birinə yerləşdirilib. Əliyeva bu barədə özü bildirib. O, bir neçə gündür diz ağrılarından əziyyət çəkdiyini və artıq müalicə olunmaq qərarına gəldiyini deyib. Aktrisa dizində yaranan şiddətli ağrıların çoxlu pilləkən qalxdıqdan sonra yarandığı bildirib. Allah şəfa versin.